gəlib mən qazi əlimi xalamalıdır. Mən niyə qazi atmalıdır? Konkret iş başında olan öz işini, öz səlahiyyətini yerinə yetirən burada 4-5 dənə mesistra var. Qalan hanım. Vətən müharibəsində iştirak edərək torpaqlarımızın azad olunması uğrunda yaralanıb qazi olan əsgərlərimiz az deyil. Onların bəziləri qismən öz sağlamlığına qovuşsa da bir çoxlarının müalicəsi davam edir. Bu görüntülər isə Tovuz rayon mərkəzi xəstəxanasındandır. Videoda da göründüyü kimi qazilərin hər biri baxımsız və çətin vəziyyətdə qalıblar. Halı pisləşən qazilərə yardım üçün xəstəxanada həkim tapılmıyor. Digər qazilər və polisin yardımı ilə onlara köməkliyi göstərilib. Görüntülər sosial şəbəkə istifadəçiləri tərəfindən birmənalı qarşılanmıyor. Onlar torpaqlarımızın azadlığı uğrunda öz sağlamlıqlarını fəda edən igidlərə daha çox diqqət ayırmalı olduqlarını bildiriblər. Məsələ ilə bağlı Tovuz rayon mərkəzi xəstəxanasının rəhbərliyi tərəfindən heç bir açıqlama verilməyib. Dəyərli dostlar, Tovuz rayon xəstəxanasındayıq, mərkəzi xəstəxanadayıq. Artıq bir saatdir ki, xəstəmizin vəziyyəti pisləşibdir, qazimizin vəziyyəti pisləşib. Baxın, görün, nə vəziyyətdəyik. Mərkəzi xəstəxanada həkim yoxdur. Mərkəzi xəstəxanada həkim yoxdur ki, qazimizi iynə vursun. Buna ziyarətə gələn o birisi qazilərimiz, digər qazimiz də ki, halı pisləşdi. Hal-hazırda 3 dənə qazimizin halı pisdir. Təəssüflər olsun ki, həkim yoxdur ki, balinsada qazilərimizə iynə vursun. Bir dənə şeyini qoy hava dəysin. Bir dənə aralanın biraz. Tovuz rayonunun mərkəzi xəstəxanasında həkim dərdindən həkim olmadığına görə qazilərimiz əziyyət çəkir. Bu da o birisi qazimizdir, hal-hazırda vəziyyəti normallaşıbdır, özünə gəlibdir, baxımsızlıq. Rayonumuzun bəzi problemlərinlə bağlı cənab prezidentimizə şikayət ərizəsi yazarkən təzyiqlər göstərilir, qapımız döyülür, kimlərisə işdən çıxartmaqdan hədələyirlər, kimlərisə başqa bir şeylərdən hədələyirlər. Amma həqiqətdir, gəlsinlər indi nə ilə hədələyəcəklər. Bugünkü gündə niyə gəlib mən qazi əlimi xalamalıdır? Mən niyə qazi atmalıdır? Konkret iş başında olan öz işini, öz səlahiyyətini yerinə yetirən burada 4-5 dənə mesistra var. Qalan hanım. Növbətçi həkim yoxdur. Tovuz rayon mərkəzi xəstəxanasında həkim problemi var. Həkim yoxdur. Baxın, dəyərli dostlar, bir saatdən artıqdır ki, bu xəstəmiz, qazimiz bu vəziyyətdədir, hələ həkim gəlməyib, hələ həkim yoxdur. Bir saatdən artıqdır. Bura Tovuz rayon mərkəzi xəstəxanası, baxımsızlıq. Sakitləşdi bu. Yox. Sağ olsun polislərimiz kömək edirlər, qazilərimizə əlindən gələn dəstək göstərirlər. Allah köməkləri olsun.